İsmailılar ayında 15 avqustdan 15 sentyabra dək nəzərdə tutulmuş reydlər davam etdirilir. Reydlərin əsas məqsədi avtomobillərin təhlükəsiz hərəkətini fasiləsiz təmin etmək, sərxoş sürücülərə qarşı mübarizə, sürücülük vəsiqəsi olmadan qanunsuz avtomobil idarə edən, təhlükəsizlik kəmərindən istifadə etməyən sürücülərə qarşı tədbir görülməsi olub. Reyd zamanı 60 sürücü saxlanılıb, onlardan 25 sürücü inzibati qaydada məsuliyyətə cəlb olunub. 8 nəfər sürücülük vəsiqəsi olmadan avtomobil idarə edən, 2 nəfər yazılan cərimələri vaxtında ödəməyən sürücülər aşkarlanıb. 6 avtomobil müvəqqəti duracağı yerləşdirilib. Həmin sürücülər barəsində müvafiq cəza tədbirləri görülüb. 1 nəfər sürücü inzibati xətalar məcəlləsinin 535.1-ci maddəsi ilə məsuliyyətə cəlb olunub. Reydin əsas məqsədi nədir ibarət? Nəqliyyat vasitələrinin təhlükəsiz və fasiləsiz hərəkətini təmin etmək, yol nəqliyyat hadisələrinin baş verməsinə bilavasitə təsir göstərən, təhlükəsiz kəmərlərdən istifadə etməyən, nəqliyyat vasitələrini nasaz vəziyyətdə və texniki baxışa təqdim etməyən sürücülər barəsində tədbir görməkdir.